Hər vaxtınız xeyir olsun dostlar. Sizi Hövsan Maşın Bazarından salamlayıram. Gözəl, çox gözəl dostlar. Chevrolet Cobalt'ımız var. 2021-ci ildir. Tam ideal vəziyyətdədir. Vuruqsuz udarsız avtomobildir. Motor korobkası ideal vəziyyətdədir. Tam səliqəli. Chevrolet Cobalt 2021-ci ildir dostlar. Qəti vuruq udar yoxdur. Kosmetikaya ehtiyacı yoxdur. Tam ideal vəziyyətdədir. Təkərlərin 4də qaydasındadır. Motor nömrə, kuzov nömrəsi qaydasındadır. Gördüyünüz kimi çox səliqəli avtomobildir. Sadəcə salonda xırda ximçiskaya ehtiyacı var. Tam ideal vəziyyətdədir. Vuruqsuz, udarsız avtomobildir gördüyümüz kimi. Avtomobilin sahibi verdiyi məlumata görə 1 manatdan 1000 manatacan nə xərc çıxarsa sahibi tərəfindən qarşılanacaq. Gəldik çatdıq avtomobilimizin qiymətinə. Dostlar, avtomobilimizin qiyməti 11.200 manatdır. İlkin ödəniş isə 4000 manatdır. Ünvan Hövsan Maşın Bazarı, əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kim özünə düzgün səliqəli avtomobil almaq istəyirsə, buyurub yaxınlaşa bilər.